Doğrudan da biz çox ağır bir faciə ilə qarşılaşmışıq. Siz bayaq dediyiniz kimi, Elmar Hüseynovun qətlə yetirilməsi ümumiyyətlə Azərbaycan cəmiyyətinə qarşı, Azərbaycanda gedən demokratik proseslərə qarşı, ümumiyyətlə Azərbaycanda söz və mətbuat azadlığına qarşı bir qəsddir. Və Elmar Hüseynov demək olar ki, Azərbaycanda sözə görə öldürülən ilk jurnalistdir. Və bu baxımdan, Bu baxımdan bu məsələ mütləq açılmalıdır. Bu məsələnin açılmasında nəinki hakimiyyət, nəinki jurnalistika və hüquq-mühafizə orqanları, ümumiyyətlə bütün cəmiyyət maraqlı olmalıdır. Əgər biz bu hadisəni aça bilməsək, mən əminəm ki, biz bundan sonra da, bundan da ağır faciələrlə qarşılaşa bilərik.